Salam əziz 6-cı siniflər. Mən Aytac bioloji müəlliməsiyəm. Bu dərsdə sizlərə bitki orqanlarının yeraltı şəkildəşmələri haqqında məlumat verəcəm. İlk öncə şəkliyə diqqət edərək gördükləriniz haqqında siz nə fikirləşirsiniz? Şəkildəklər haqqında nə deyə bilərsiniz? Sizcə torpaq altında olan orqanlar yalnız kökdürmü? Nəyə görə kök gövdə belə bir forma almışdır? Mətbəxdə ananız yemək bişirən zaman bu bitkilərdən istifadə edirlər. Çuğundur, kartof, pomidor, kələm, bibər, turp, xiyar, soğan, yerkökü. Bəs yaxşı, biz bu bitkilərin vegetativ orqanlarının hansı hissələrini yeyirik? İndi isə bu videodan sonra bu suallar bizdə aydın olacaq. Bitkinin vegetativ orqanlarına biz bilirik ki, kök, gövdə və yarpaq aiddir. Bitkinin vegetativ orqanları yeraltı şəkildəyişmə və yerüstü şəkildəyişməsi olur. Biz bu dərsinizdə yeraltı şəkildəyişmələri öyrənəcəyik. Bitki orqanlarının yeraltı şəkil dəyişmələrinə, tökün şəkil dəyişmələri və zoğun şəkil dəyişmələri aiddir. Kökün şəkil dəyişmələri, meyvə köklər, kök yumruları, zoğun şəkil dəyişmələri isə gövdə yumruları, soğanaq gövdə və kökünsöv gövdə aiddir. Kökün ə, biz dedik ki, yeraltı şəkil dəyişmələrinə, meyvə və köklər və kök yumqurlara aiddir. Bu şəkildə biz meyvə köklərini görürük. Meyvə köklərində ehtiyat qida maddələri əsas kökdə toplanır. Bəzən isə gövdənin aşağı hissəsində də toplanır. Bunlar demək meyvə köklərdir. Meyvə köklərə tub, yer kökü, chuqundur aiddir. Bu şəkildə isə biz kök yumruları görürük. Kök yumrularında isə ehtiyat qida maddələri əlavə və yan köklərdə toplanır. Kök yumrularına georgin, qaymaq otunu misal göstərə bilərik. İndi isə soğan yeraltı şəkildəyişmələrinə baxaq. Soğun yeraltı şəkildəyişmələrinə isə kökümsöv gövdə, gövdə yumrusu və soğanaq gövdə aiddir kökümsöv baxın bu şəkildəki kökümsöv gövdədədir yerüstü soqlarda biz bilirdik təpə tumurcuğu və yan tumurcuğu və mən sizə məsəllər vermişdim deyirdim tutaq ki 15 tumurcuğu varsa Bu zaman həmin bitkinin neçə təpə tumurcuğu, neçə yan tumurcuğu olurdu. Biz bilirdik ki, təpə tumurcuğunu həmişə bir götürürdük, qalanları isə yan tumurcuqlar olurdu. Və yerüstü soqlarda olduğu kimi, elə kökümsəvlərdə də təpə tumurcuğu və yan tumurcuğu olurlar. Və inkişaf zamanı bitkilər burada toplanan ehtiyat qida maddələrindən istifadə edirlər. Kökümsöv gövdələrə incici çiçəyi, çayır ayrı qotu, dəvədəbanı və gicitkan aiddir. Gör bu isə gövdə yumrusuna aid şəkildir. Hamımız tanıyırıq bu bitkini. Bu kartofdur. Kartofda da tumurcuqlar vardır. Və gövdə yumrusu olur ümumiyyətdə. Ə, bullarda. Gövdə yumrusu nədir bəs? Gövdə yumrusu yeraltı zoğların uc hissəsinin genişlənməsi ilə əmələ gəlirlər. Və burada ehtiyat halında nişasta toplanır. Gövdə yumrularına kartof və topnambro misal göstərmək olar. Əlavə bir məlumat da verim ki, kartof bitkisini İngiltərəyə məşhur admiral Francis Drake gətirmiş və onu öz bağında əkməyi bağbanına tapşırmışdı. Bitki böyüyəndən sonra bağban onun yaşıl meyvələrinin acı olduğunu bilir və admiral bağbana tapşırır ki, bitki ni kökündən çıxarıb atsın. Bitki ni kökündən çıxarmağa çalışan bağban görür ki, torpağın altında kartof yumruları vardır. Baxın, biz bu şəkildə görmüşdük. Və sonra is onu bişirir, dadına baxır ondan sonra başa düşürlər ki, kartofda torpağın altında olur onun yeməli hissəsi və onun çiçəklərindən də ə, əvvəl bilmirdilər, yəni kartofu nə üçün istifadə edirlər. Ə, yəni meyvələri acı olduğuna görə ə, əvvəl zamanlarda kartofun çiçəklərindən dekorativ bəzək bitkisi kimi istifadə edirdilər. İndi isə soğan ağ gövdəyə baxaq. Soğanlı gövdəyə soğan, sarımsaq, dağ laləsi, nərgis, qarğa soğanı və hyasint aiddir. Soğanın en kəsinə biz baxsaq, üst hissədən quru pulcuq görürük. Quru pulcuq yarpağın şəkil dəyişməsidir və soğanı xaricdən örtür, onu əlverişsiz, əlverişsiz mühitdən qoruyur. Ətli pulcuq da yarpağın şəkil dəyişməsidir və burada su və suda həll olan şəkər və həmçinin də digər maddələr ehtiyat halında ətli pulcuqda saxlanılır. Dibcək hissəsində isə onun gövdəsidir. Və buradan əlavə köklər çıxır. Və bunu da qeyd edeyim ki, soğanda yan tumulcuq bu hissədə yerləşir. Yəni dibciyin üzərində baxın bu hissədə dibcinin üzərinə təpə tumurcuğu vardır və qoltuq tumurcuqları da vardır. Artıq biz bu videodan sonra suallarımıza cavab tapdıq. Çuğundurun meyvə kökü, kartofun gövdə yumrusu, pomidorun meyvəsini yerkökünün meyvə kökünü, soğanın soğanaxlı gövdəsini, xiyarın meyvəsini, turpun meyvə köküsünü, bibərin meyvəsini biz yeyirik. Kələm bitkisi haqqında isə irəli dərslərimizdə məlumat verəcəm. Sağ olun, izlədiyiniz üçün təşəkkürlər.